dostlar, MGTV'de bir 5. kuvvet programında yeniden karşınızdayız. Bugün Hocalı katliamının, Hocalı soykırımının yıl dönümü. 28 yıl önce. 29 yıl. 29 yıl önce, evet. 613 insanı Hocalı'da vahşice Ermeniler katlettiler, soykırıma uğrattılar. Bunların 63'ü çocuk, 106'sı kadındı. Ve inanılmaz insanlık dışı muameleler yaptıkları ortaya çıktı. Cesetlerin sonradan incelenmesinde cesetlerin yakıldığı, gözlerinin oyulduğu, hatta hamile kadınların karınlarının deşildiği. Yani düşünebiliyorsunuz, bunları anlatırken ve biz zorlanırken böyle bir katliam yaşandı. Ve bu katliamı konuşmak için, bu soykırımı konuşmak için Karabağ Azatlık Teşkilatı Başkanı Akif Nağı Beyefendi ile birlikteyiz. Bu konuyu konuşacağız. Akif Bey, yayınımıza hoş geldiniz. Çok sağ olun, teşekkür ederim. Hoş gördük sizi. Size selamlıyorum. İzleyicilere selamlıyorum. Evet Akif Bey, siz o dönemi bizzat yaşadınız, tanıklık ettiniz. Sizden dinleyelim. Neler olmuştu o dönemde? Hocalı soykırımı, Hocalı faciası Ermeniler tarafından, Ermenistan tarafından Azerbaycan'a, Azerbaycanlılara karşı törədilən en dehşetli katliamlardan, soykırımdan biridir. Ve dünyada da 20. yüzyılın bu yüzyıl boyunca da olmamış soykırımlardan, dehşetlerden biridir. Biz o günlerin acısını yaşadık o dövrede. O acı geçen bir acı değil. İller keçse de, yüzyıllar keçse de Azerbaycan halkı hiç vakit o faciyanı unutmayacaktır. Bu günlerde Azerbaycan'da, dünyanın muhtelif yerlerinde ve bildiğime göre de bu günleri her yerde, o cümleden Türkiye'de ünlü tedbirler geçirildi. Türkiye parlamentosunda müzakereye çıkarılıptı, münasebet bildirilir meseleyle bağlı. Dünyanın bir sıra yerlerinde parlamentolarda bakırlar, münasebet bildirirler. Azerbaycan diaspora teşkilatları, Türkiye diaspora teşkilatlarıyla bir yerde çok sayıda tedbirler getirirler. Burada da məqsəd ondan ibarət ki, bu faktlar, bu məlum faktlar dünyaya çatdırılsın, dünya bunu bilsin. Ermənistanı, erməniləri tanısın, Ermənistanın terrorçu bir devlet olduğunu bilsin, tanısın. Ermənilərin qanında, canında, mahiyyətində, kökündə terrorçuluğun olduğunu tanısınlar. Yani dünya bunu bilir ki, Ermənilər 19. yüzyılın sonlarından başlayarak dünyada terrora el atan ilk toplum, ilk dövlətlərdən biri olubdu ve dəhşətli terror aktları törədirdi. Həm Osmanlı dövlətinin ərazisində, həm Rusiyanın ərazisində, həm bizim yaşadığımız məkanda, yani bu Qafqaz dediğimiz məkanda, dünyanın başqa-başqa yerlərində, ötən əsrin 20. yüzyılın 70-ci yıllarından başlayarak isə bütün dünya boyunca Türkiye diplomatlarına karşı çok büyük terror aktları törədirdilər. Ve bir şey de deyim ki, 20. əsrin 20. illərində Azerbaycan Xalq Cumhuriyeti süquta uğradıktan sonra Ermeni terrorçuları Azerbaycan Xalq Cumhuriyeti'nin rehberlerine karşı geniş şekilde terör hareketleri gördüler. Azerbaycan Xalq Cumhuriyeti'nin başkanını, Cumhurbaşkanına karşı, diğer başkanlarına karşı, İçişleri Başkanına karşı, Bakanına karşı, yani geçmiş müxtəlif yerlərdə terror aktları törədib və qətlə getirdilər. Yəni terror ermənilərin adına bağlı olan bir məsələdir və Xocalı hadisələrində də bu özünü bir daha göstərdi. Onu da dünyanın çox yerində bilmirlər, hətta bizə dost olan ölkələrdə də bilmirlər ki, Xocalı qətliamı, təkcə Xocalı qətliamı törədilməmişdi həmin illərdə Azərbaycanlara qarşı. Bu ərəfədə bir neçə gün əvvəl Xocalının yaxınlığında yerləşən Xocavənd ilçəsi, rayonu deyirik, onun Qaradağlı kəndi, köyü var. O köydə çox, bəlkə də Xocalı soyqırımına bərabər qətliam törədilmişdi, insanlar diri-diri öldürülmüşdü, yandırılmışdı, torpağa kömürmüşdü, bastırılmışdı. Həmin il ərzində Meşəlik köyündə, Kəlbəcərin Ağdaban köyündə və digər yerlərdə Azərbaycanlılara qarşı çox dəhşətli cinayətlər törədildi ermənilər tərəfindən və Dağlıq Qarabağın
ərazisindən çox-çox uzaqlarda Azərbaycanın Qazax ilçəsi, həmin ilçədə 7 kəndi zəbt eləmişlər və Əskifara kəndində 5 nəfəri diri-diri yandırmışdılar. Yəni bu erməni cinayətlərinin nə dair faktlardır və bu günlərdə Xocalı günündə biz çalışırıq ki, dünyaya çatdıraq bunu. Özümüz cavabını vermiş yolların, yəni bu cinayətlərə görə cəzalarını da alıblar, Azərbaycan torpaqları işğaldan azad edibdir. Amma dünyanı onlar yəni aldada bilirlər. Dünyanın çox təəssüf ki, ona görə də o məlumatları biz çatdırmalıyıq. Hər yerdə dünya bilməlidir və onların yalanlarına inanmamalıdır. Yəni məsələnin kökündə bu dayanır. Və biz bir neçə məqamlara diqqət yetirdik ki, necə oldu ki, bu hadisə baş verdi, nə üçün baş verdi bu hadisə, ermənilərin məqsədi nədən ibarətdir? Ermənilər özləri etiraf edirlər, ermənilərin müəyyən siyasi, ictimai rəhbərləri özləri etiraf edirlər ki, nə üçün törətdilər. 1992 yılında, fevral ayının 25-dən 26-dan keçən gecə bu faciə törədildi, dinc əhaliyə qarşı faciə törədildi. Yəni, həmin dövrdə Xocalı şəhərinin 7000 civarında əhalisi vardı. Ən azından həmin şəhəri işğal, Xocalı kəndini şəhərini işğal elədilər ermənilər. İşğal ərəfəsində indi hərbi əməliyyatlar gedir. Dünya qaydalarına görə, normalarına görə dinc əhalinin çıxması üçün şərait yaratmalıydılar. Amma ermənilər orada da görməmiş cinayət. Üzdə, görüntüdə belə bir məlumat verdilər ki, güya Ağdam ilçəsi istiqamətində çıxmaq üçün humanitar koridor dəhliz yaradıblar ki, insanlar çıxsınlar, əhali çıxsın. Amma əslində insanlara orada pusu qurmuşdular, tələ qurmuşdular. Yəni, bu da dünyaya sığmayan bir məsələdir. İnsanlar inandılar ki, yol var, koridor var, dəhliz var, oradan çıxıb gedə bilərlər dinc əhali və həmin koridordan keçərkən insanların böyük əksəriyyətini, o qurbanların böyük əksəriyyətini həmin dəhlizdə, humanitar dəhlizdə qətlə yetirdilər. Əli yalın qış vaxtı bax, elə bu iki vaxtları təsəvvür edin ki, orada nə cür qış, qar, belə bir şəraitdə. Və özləri də etiraf edirlər, nə üçün bunu törətdiklərini. O dövrdə Ermənistanın Cumhurbaşqanı, prezidenti Terpetyanla dəfələrlə münasibətlərində bildirib ki, o məsələ baş verməli idi, onu biz həyata keçirməsə nəticəyə nail ola bilməzdik. Yəni, utanmadan, çəkinmədən, özlərini dövlət adamı hesab edirlər, özlərini bir terrorçu kimi aparırlar, etiraf edirlər. Həmin dövrdə Serj Sarkisyan Ermənistanda vəzifə tuturdu, Savunma Bakanı idi, Müdafiə Naziri idi və onun da ifadəsi, yəni odur, Kaçaryandır, birbaşa məsələdir. Yəni Ermənistanın sonradan prezidenti olsa... Akif Bey, onu soracağım. Sarkisyan bu işin bizzat başındaki isimlerden biriydi o soykırımda. Sarkisyan'ın terörden, insanlık suçundan, savaş suçundan yargılanması için bir girişimde bulunuyor mu? Herhangi bir yani yaptırım, herhangi bir soruşturma, herhangi bir yargılama, bir müracaat var mı? Bu konuda çalışmalar var mı? Bu iller ərzində hər dəfə biz onu Xocalı soyqırımı il dolumu gələndə ictimaiyyətdən də tələblər var Azərbaycan hakimiyyətindən, hüquq mühafizə orqanlarından ki, Xocalı'nda cinayət törədənlər məsuliyyətə cəlb olunmalıdırlar. Bu məsuliyyətə görə Sarkisyan birbaşa məsuliyyət daşıyır, özü də etiraf elədi, iştirak elədiyini və Sarkisyanın belə bir ifadəsi var, Böyük Britaniyalı, İngiltərəli konfliktlər üzrə tədqiqatçı Thomas De Waal'a açıqlamasında, yəni bu başqa bir mənbə deyil, Azərbaycan mənbəsi deyil, bu xarici mənbədir, İngilis mənbəyidir. Və açıqlamasında bildirmişdi ki, Xocalıya qədər Azərbaycanlılar elə bilirdilər ki, biz onlara dinc əhaliyə əl qaldıra bilmərik. Xocalı həmin sindromu, həmin hissi öldürdü, sındırdı. Onu, yəni burada söhbət ondan gedir ki, bunu fəxrlə deyir, utanmadan fəxrlə deyir ki, biz dinc əhaliyə qarşı bu əməliyyatı həyata keçirdik, etiraf edirik. Kaçaryan birbaşa məsuliyyət daşıyır həmin hadisələrə görə və həmin dövrdə Ermənistanın Cumhurbaşqanı olan Terpetyan məsuliyyət daşıyır və ondan başqa da həmin 366-cı alay, polk deyirik biz,
Həmin alayın rəhbərliyi birbaşa bu məsələyə görə məsuliyyət daşıyır. Onların hər biri onların içərisində sonradan Ermənistanın savunma bakanı olan Ohanyan var idi. Ohanyan birbaşa o işlərə rəhbərlik edənlərdən biri idi və 366-cı alayın tərkibində dinc əhalinin qırılmasında fəal şəkildə iştirak eləmişdi. Yəni bunların hər birinin cinayəti məlumdur. Faktlar ortadadır. Özləri də birbaşa və ya dolayısıyla öz cinayətlərini etiraf edirlər. Amma çox təəssüf ki, bu günə qədər hələ də onlarla bağlı cinayət araşdırmaları başladılmayıb və ya başladılıbdır. Sona yetirilməyibdir. Bildiyimizə görə başladılıbdır. Bildiyimizə görə bu il Xocalı qətliamı ilə bağlı, soyqırımı ilə bağlı Azərbaycan tərəfindən ciddi təşəbbüslər var. Yəni bizdə olan məlumatlara görə həm dövlət səviyyəsində, həm cəmiyyət səviyyəsində, həm həmin qətliamın qurbanları səviyyəsində, qurbanların yaxınları səviyyəsində, zərər çəkənlərin adı ilə beynəlxalq Avropa İnsan Hakları Məhkəməsi bir quruma müraciət nəzərdə tutulur və böyük ehtimalla artıq ilkin razılaşma var ki, bu məsələyə baxılacaq və araşdırılacaqdır və canilərin cəzalandırılması üçün ən azından qərar verəcək. Yəni bu illəri bizdə olan məlumatlara görə başlayacaqdır. Ola bilər ki, yaxın aylar ərzində, ola bilər ki, gələn il 30 ili tamam olur. Bu soyqırımın 30 illiyi ərəfəsində o proses başa çatsın. Çünki o beynəlxalq səviyyədə gedən araşdırmalar bizdən asılı deyil. Onların öz normaları var, vaxt çərçivələri var. Amma bildiyimizə görə bu günlərdə artıq o proses başlayıbdır və çox böyük ehtimalla nəticəsi olacaqdır. Amma təəssüf edirik, bir daha təəssüf edirik ki, bu günə qədər hələ də həmin cinayətkarlar öz cəzalarına çatmırlar. Evet. Şimdi biliyorsunuz Ermeniler her sene Nisan ayında sözde soykırım yaygarası yapıyorlar. Olmayan bir şey üzerinden bütün dünyada Türkler aleyhine, Türkiye aleyhine, Türk dünyası aleyhine böyle bir sanki cinayet işlenmiş gibi bir hava yayıyorlar. Propaganda yapıyorlar. Halbuki burada gözümüzün önünde daha 29 yıl önce bütün dünyanın şahit olduğu bir soykırım işlediler. Şimdi bu yalnız burada da şöyle bir durum var. Bunu dünyada birçok ülke soykırım olarak tanıdı. Hocalı katliamın yani soykırım olduğunu. Şimdiye kadar mesela baktığımızda Bosna Hersek, Kolombiya, Çek Cumhuriyeti, Honduras, Ürdün, Meksika, Pakistan, Panama, Peru, Sudan, Djibouti, Guatemala, Paraguay, Slovenya ve İskoçya parlamentoları ve yanı sıra 20'den fazla Amerika Birleşik Devletleri eyaleti Hocalı'da yaşananları soykırım olarak kabul ediyor. Evet. Yalnız Türkiye'de şu an 2012 yılında alınan bir kararla bu soykırım değil katliam olarak hala tanınıyor. Bu da enteresan bir durum. Bunun içinde zaten girişimler de var. Bu konuda söyleyecekleriniz neler? Türkiye'nin mevkiyle bağlı. Yani dünyada parlamentolar tanıyırlar. Siz de sadaladınız. Ciddi bir rəqəmdir ki, azdan çoxdan artık hak ədalət yerini alır. Ən azından bu Azərbaycan diplomatiyasına apardığı siyasətin nəticəsidir. Azərbaycan diaspor təşkilatlarının Türkiyə diaspor təşkilatları ilə bir yerdə apardığı işin nəticəsidir ki, həqiqətdə çatdırılıbdır. Və Azərbaycanda bir sıra qurumlar Xocalıya ədalət kampaniyası həyata keçirirlər və bütün dünyada bu faktları həqiqətlərə çatdırmağa çalışır. Bu proseslərin nəticəsidir ki, dünyada ən azından deyək ki, vicdanının səsinə qulaq asan ölkələrdə parlamentolar en azından parlament seviyesi bunu tanıyırlar. Hesap edildik ki Türkiye'de meselelerin Türkiye'den çok gözlentilerimiz çoktu. Türkiye çoktan bu meselelerin tanımalıydı. Ve bazen de Türkiye'de olanda da burada da Türkiye'de dostlarımızla gelen dostlarımızla görüşende de bu meseleyi izah etmeye çalışırlar ki bu Türkiye'nin sözde Ermeni soykırımı deyilen bir problemi var və ermənilər hər yerdə onu daşımağa çalışırlar, hər yerdə önə çarpmağa çalışırlar. Siz də vurguladığınız kimi olmayan bir faktı ortaya qoymağa çalışırlar. Ona görə də Türkiyənin vəziyyəti bir qədər deyək ki, incədir. Bu məsələyə biz də Türkiyənin mövqeyini başa düşürük. Türkiyə parlamentinin belə bir qərarı olubdur ki, soyqırım deyilən, qətliam deyilən məsələlər parlamentlərin işi deyil. Siyasi qiymət verilə bilməz. Bundan tarixçilər, araşdırmaçılar
meşgul olmalıdırlar. Böyle bir mevkii var Türkiye rehberliğinin. O mevkiye uygun olarak Hocalı soygrubuna bağlı bu cür mevkiye tuturlar. Ve biz de orada tehdit edemeyiz. Türkiye'nin manakları çıkarları bizim çıkarlarımızdır. Bilirik ki Türkiye'nin arazisinde oğullarla, belki de yüzlerle Hocalı katliamıyla bağlı abideler var, parklar var. Karabağ'la bağlı, Hocalı'yla bağlı. Yani Türkiye'den bu dikkati biz hemşe görmüşüz, o dikkatle devam ediyoruz. Ve çetin durumda koymak istemiyoruz biz Türkiye'nin bu meseleyle bağlı. Esas olduğu gün dünya birliği bunu tanısın. Türkiye'de tanıyırlar, Türkiye'de belki de Azerbaycan'dan çok tedbirler geçirilir Hocalı'nın il dönümüyle bağlı. Biz izleyirik bunların hamısını. Ona göre de bu meselede biz anlaklı yanaşırız bu meseleye. Sizin dediğiniz meseleleri bir kadar da ben devam ettirmek istedim ki Ermeniler olmayan bir şeyi şişirdiler ve dünya çatdırmaya çalışırlar. Elə bak bu günlerde bir neçə gün bundan evvel Birleşmiş Milletler Teşkilatı'nın bir ciddi bir qurumu var. İnsan Hüquqları Şurası, Konseyi deyilen bir qurumu var. Onun 46. sesiyası geçirilirdi online kaydada. Orada müxtəlif ölkələrin xarici işlər nazirləri iştirak edirlər. Dışişləri bakanları iştirak edirlər və Azərbaycanın xarici işlər nazirləri orada çıxış elədi. Azərbaycanın xarici işlər naziri orada çıxışında ermənilərə yaradılan və yaradılacaq, yəni Azərbaycanın erməni əsilli vətəndaşlarına yaradılacaq və yaradılması nəzərdə tutulan haqlardan, hüquqlardan danışır orada. Şimdi ermənilər əsilli vətəndaşlar da bizim vətəndaşlarımızdır. Digər vətəndaşlarımız hansı hüquqlardan istifadə edirlərsə, onlara da o hüquqlar yaradılacaqdır. Necə ki, əvvəl yaradılmışdır. Azərbaycanın Dışişləri Bakanı bu mövqədən çıxış edir. Ermənistanın Dışişləri Bakanı, Xarici Naziri Ara Ayvazyan tamamilə mənasız, tamamilə deyək ki, ölçüyə sığmayan, insanlığa sığmayan, normal, etik normalara sığmayan və yalana söykənən bəyanatla çıxış edir oradakı. Güya bu son müharibə zamanı, 44 günlük müharibə zamanı Azərbaycanla Türkiyə bir yerdə, güya 1915-ci ildə başlanmış genosidi, soyqırımı başa çatdırmağa çalışdılar. Yəni, fikir verirsiniz ki, BMT Birləşmiş Millətlər Təşkilatının bir qurumu tribunasından necə çıxış edir bu? Güya Azərbaycanlılar, Azərbaycan ordusu erməni əhalisinə qarşı soyqırım həyata keçiribdir, dinc əhaliyə divan tutubdur, Hadrut kəndinin adını çəkirlər ki, güya Hadrutda dəhşətli qırğın baş veribdir. Bir dənə fakt da məlum deyil. Mustafa bəy, bir dənə fakt da məlum deyil ki, hansısa dinç əhali erməni öldürülübdür müharibənin gedişində. Mümkündür müharibənin gedişində olsun. Ermənilər də deyirlər ki, 42 nəfər erməni ölübdür müharibənin gedişində Dağlıq Qarabağda. Azərbaycan tərəfi 100 nəfər həlak olduğunu deyir, Azərbaycanlının həlak olduğunu və bir-birdə hər birinin adını, soyadını nümayiş etdirir, beynəlxalq təşkilatlara göstərir, yaşını, cinsini göstərir ki, bu adamlar ermənilərin atdığı raket zərbələrindən həyatını itiribdir. Ermənilər bir 42 rəqəmin deyirlər, amma bir nəfərin adını çəkə bilmirlər ki, filan köydə, filan şəhərdə hansı dinc əhali ölübdür. Yəni, amma bu rəqəmi deyirlər, amma bu yalanlar deyirlər ki, güya Azərbaycanlılar divan tutubdur dinc əhaliyə, güya qəsdən Azərbaycanlılar xəstəxanalara, doğum evlərinə, məktəblərə və digər yerlərə qəsdən Azərbaycan ordusu ateş açıbdır. Amma bir dənə faktor orada da yoxdur. Yəni, bax, bu yalanlarını bu günlərdə davam elətdirirlər. Özlərinin cinayətlərini bizim üzərimizə qoymağa çalışırlar. Bax, məsələn, mahiyyəti budur. İnşallah Türkiyə Millet Meclisi də bir an önce bunu soykırım olaraq bu şeyi tanır, Hocalı soykırımını. Çünki gerçekten önemli bir konu bu da. Ben hemen son olarak şunu sormak istiyorum. Akif Bey, bugün itibariyle Ermenistan'da da sıcak gelişmeler var. Paşinyan'ın istifasını istiyor ordu. Bir hareketlilik var. Paşinyan'ın gitmesi, istifası ya da şeyden görevden alınması Azerbaycan'ın, Türkiye'nin hayrına olur mu? Bu konuda ne düşünüyorsunuz? Nasıl değerlendiriyorsunuz oradaki sıcak gelişmeleri? Azerbaycan'ın ve Türkiye'nin hayrına olan Azerbaycan'la Türkiye'nin bir yerde olmasıdır. Artık biz hayrımızı müəyyənləşdirmişik. Ermənistan'da hansı proses gedir, neler gedəcək deyil. Bak, bu günlerde Azerbaycan, Türkiye ve Türkmenistan Xarici İşlər Nazirləri, Dışişləri Bakanlarının görüşmesi oldu Ankara'da. Çok məhsuldar oldu, çok mühüm meselelerle bağlı razılaşmalar elde olundu.
Yani Azerbaycan, Türkiye onlara yakın ülkelerle ittifakını yaradılar, müttefikliğini yaradılar ve hayrımız da buradadır. Herkes de başa düşür ki karşılıklı şekilde birbirimize temasa girmekle, münasebetleri kurmakla hem siyasi sahede, hem medeni sahede, iktisadi sahede, bütün sahelerde bizim hayrımız buradadır. Bunu çok güzel ki bizim dost ve yakın kardeş ülkeler başa düşürdü ve bir arada. Ermenistan'da hangi proses gelir, kim hakimete gelecekti, gelmeyecekti, hiç onun o kadar da Azerbaycan için, Türkiye için ciddi almaya ihtiyaç yoktu. Çünkü bunların kökünde Azerbaycan'a karşı, Türkiye'ye karşı, Azerbaycanlıya, Türkiye karşı, Müslümanlara karşı dehşetli bir kim var, nifret var. Kim orada hakimete gelirse gelsin, o kökte dayanacak oldu. Onların bedbahtçiliği oldu. Ama ben size diyeyim ki bugünleri Paşinyan hakimiyetleri. Ve Paşinyan hakimiyete geldiği Azerbaycan'a karşı hansı iddialardan çıkış edirdi? Azerbaycan'ı tehkir edirdi. Azerbaycan erazilerine geldi, Rusya'ya gelirdi. Cıdır düzüne gelirdi. Oradan Azerbaycan'a karşı tehkiramiz ifadeler işlerdirdi. Oradan Azerbaycan erazilerinden bahır ve yeni erazileri işgal edeceklerini bildirirdi. Türkiye'ye karşı hakaretle seslendirirdi. Azerbaycan'a karşı hakaretle seslendirirdi. Şimdi biz evet. Paşinyan'ı diyerek ki Paşinyan kalsa yönelse hayır olacaktır. Paşinyan kalma veyahut bugünlerin Paşinyan'ın yerine gelmek isteyen kuvveler, Lapkötürek, Sarkisyan'dı, Kaçaryan'dı. Azerbaycan'a karşı cinayet yönetmiş adamlardı. Bunların gelmesinden ne olacaktı? Ben Sarkisyan hatırlayırsınız prezidentliği dövründe Azerbaycan'a karşı orada Ermeni gençlerinin görüşünde demişti ki biz Qarabağ'ı azad edildi tırnağı arası sözde güya. Siz gençler de Ararat'ı, Ağrı Dağı'nı azad edersiniz. Yani budur bunların mahiyeti. Ve diğer evet. Kuvvetler var. İster bu, onların vahid namizadı var. Şimdi Vazgen Manukyan var. 92. yıldan bu hareketin, Qarabağ hareketinin tırnağı arası başında dayanan adamlardan biridir. Ve Azerbaycan'a karşı, Türkiye'ye karşı nifrete köklenmiş bir adamdı. Bir başkaları da var orada. Orada Minasyan var, kimler var. Ben onların saytlarını Rus dilinde olan saytlarını dikkatle ve devamlı şekilde izleyirem. Onlar bugünler Azerbaycan'a karşı, Türkiye'ye karşı Paşinyan'dan da artık şekilde agresif ve diyelim tecavüz ve nifret mövqeyindedirler. Onu gördü orada hakimiyetin değiştirilmesi, kimlerin gelmesiyle bağlı. Ben ise bilirim ki kimse gelecek, yaxşı olacaktı, yanlış bir mövqedir. Sadece olarak biz istiyorduk ki orada bu hakimiyet böhranı, bu siyasi böhran devamlı olsun. Onlar bir daha özlerine gelmesinler. Hiç vakit gelmesinler özlerine. Özleri de hususiyetlerini, hususiyetlerini gösterirlerken bunlar devlet yaradabilmirler. Yaradıp kimse onlar için devlet yaradır onu özleri mehberiyle. Bu onlara has olan bir hususiyeti. Niye bunların 2000 yıl ərzində devlet olmadı? 2000 yıl bundan qabaq deyirler ki, güya təsadüfən bir devletler olubdu. O devlet de parçalandı, kaldı başka devletlerin ayaklarının altında. Ondan sonra bir defede, bir anda bunların devletleri olmadı. Hiçbir yanda devletleri olmadı. Geldiler, sığındılar Osmanlı devletine. Osmanlı'nın arazisinde yaşadılar. Osmanlı onlara şerait yarattı. Türkiye onlara şerait yarattı. Azerbaycan'a geldiler, Qarabağ'da onlara şerait yarattı. Sonda onlara şerait yaradana, onlara yaxşılık edenlere karşı kötülük yaptılar. Pislik yaptılar. Bu da bunların hususiyeti. Ve devlet yaratmak ve devleti saklamak bunların has değil. Yani Türkiye'ni götürün. Türkiye en azından 1500 yıldır özünün devleti olan, dünya seviyesinde devleti olan bir devlettir, millettir. Azerbaycan'a götürün en azından 1500'dür, 2000 yıllık devletçilik tarihi var. Hiç vakta bu devletçilik kırılmıyordu. Yoka çıkmıyordu Azerbaycan devletçiliği. En azından 2000 yıl arasında Azerbaycan devletçiliği devamlı olurdu. Meyen devleti işgal faktörü olurdu, meyen devleti sengiydi ama yeniden berk olurdu Azerbaycan devletçiliği. Ama bunların 2000 yıl arasında devleti olmadı. 1918 yılında Türkiye'nin, Azerbaycan'ın kömeğiyle bunlara bir öz erazimizde bir devlet verdik. O devleti de bugün saklayabilmirler. O devlet dağılıp gelir. Bunların hususiyeti bundan ibarettir. Ona göre de onların için en yakın çıkış yolu odur ki, başa düşsünler, kabul etsinler. Devlet yaradabilmediklerini, saklayabilmediklerini itiraf etsinler. Ya Azerbaycan'ın tertibine geçsinler ya da Türkiye'nin tertibine. Çıkış yolu budur onlar. Evet. Son olarak şu şeyi sorayım. Üçüncü Karabağ Savaşı'nı mümkün görüyor musunuz? Böyle bir ihtimal var mı? Bununla bağlı benim çok açıklamalarım var mertuatta. Ben ise veririm ki 10 Noyabr, siz Kasım deyirsiniz, 10 Kasım'da razılaşması var. Demek olar ki 3 tərəfli deyiriyor ama aslında 4 tərəfli razılaşması. Çünkü Türkiye'nin de razılı olup hem meselelere. Ve hemen razılaşmaya uygun olarak
Ermənistan veya Rusya adımları atacaklarsa devamlı şekilde 3. Qarabağ sarvasına ihtiyaç olmayacaktır. Ama yok, Rusya o öhdəlikləri yerine getirmeyecekse, Ermənistan yerine getirmeyecekse 3. Qarabağ savaşı kaçırmaz olacak. Teşekkür ederim. Akif Bey, çok kıymetli bilgiler paylaştınız. Son sözlerinizi alayım, programı bağlayalım. Çok sağ olun, ben teşekkür ederim. Size teşekkür ederim ki bu meselelere dikkatle saklıyorsunuz. Türkiye, Azerbaycan mekanında ümumi müşterek bir problemlerimiz. Derdimiz de birdi, sevincimiz de birdi. Bunu Türkiye'nin Cumhurbaşkanı da defalarını deyipti, Azerbaycan Cumhurbaşkanı da defalarını deyipti. Biz hemşe bir yerde olmuşuz ve Azerbaycan için hüzünlü bir günde, Xocalı gününde biz yine de bir yerdeyiz. 44 günlük vatan muharibesinde bir yerde olduk. Bütün tarih boyu bir yerde olmuşuz. Ve bizim her birimizin de hem Türkiye'nin hem Azerbaycan'ın hem Türk dünyasının hem İslam dünyasının, Müslüman dünyasının çıkarları, geleceği birliğimizden asıldı. Bizim gücümüz birliğimizdedir. Ne kadar mümkünse herkes bu birliğin yüksek seviyede olmasına çalışmalıdır. Size bir daha teşekkür ediyorum. Ben de tekrar teşekkür ediyorum. Kıymetli dostlar, böylece bir Beşikli Kuvvet programının sonuna daha gelmiş bulunuyoruz. İstanbul'dan ve Bakü'den bütün Türk dünyasına selamlar. Bir sonraki programda görüşmek üzere.